Bakı Apelyasyon Mahkemesi'nde hakim Elbey Allahverdi'nin sədrliyiyle Ovqat.com saytının baş redaktoru Heydar Oğuz ve Naxçıvan Teleradio Şurası'nın üzvü Sara Əzmova arasında aylardır devam eden kalmaqallı işle bağlı məhkəmə iclası keçirildi. Məhkəmədə tərəflərin vəkilləri və özləri çıxış etdikdən sonra hakim Elbey Allahverdiyev Surxan rayon məhkəməsinin hökmünü qüvvədə saxlayıb. Qeyd edək ki, Surxan rayon məhkəməsi Heydər Oğuz'a 6 ay istilah işləri cəzası kəsib və ondan Sara Əzmovadan üzr istəmək tələb olunur. Heydər Oğuz Kanal 13 açıqlamasında Bakı Apelyasiya Məhkəməsinin qərarına etirazını bildirib. Daha ətraflı video sujetdə. Təbii ki, razı qalmadım, çünki razı qalmaq da mümkün deyildi. Mən əgər o nəticə ilə razılaşsaydım, sonra müraciət eləməzdim. Amma Apelyasiya Məhkəməsi hesab elədi ki, güya o rayon məhkəməsi birinci instansiya məhkəməsi altında haqlı görür və heç bir haqlı yoxdur. Tamamilə absurd bir qərar hökm çıxartmışdır və bu məhkəmədə eynilə onun absurd qərarını, absurd hökmünü təkrarladı. Mən hesab edirəm ki, bütün bunlar Azərbaycana nüfuz gətirmir, Azərbaycanın hüququ imicinə, Azərbaycanın demokratik dövlət imicinə, Azərbaycanın ümumiyyətlə beynəlxalq imicinə nüfuz gətirmir, bizi çətin vəziyyətə qoyur. Baxın, bu günləri ermənilər açıq şəkildə deyirlər ki, biz Azərbaycanın necə reinteqrasiya olaq ki, orada insan hüquqları deyilən bir şey yoxdur. Orada bir jurnalisti, hətta söz dediyinə görə həbsxanaya atırlar, cəza kəsirlər. İndi də Azərbaycan məhkəmələri sanki ermənilərin o məntiqini, erməni separatçılarının o məntiqini təsdiqləyir. Mən hesab edirəm ki, bu Azərbaycanın milli maraqlarını işləmək deyil, bu erməni maraqlarını işləməkdir və təəssüf edirəm ki, hakim bu qərarı verdi. Və mən hesab edirəm ki, Azərbaycan dövlət rəhbərliyi ki, Azərbaycan dövlətinin dövlət rəhbərliyi həm də bu məsələlərdə bir addım atmalıdır, bir məsuliyyət daşıyır. Və mən hesab edirəm ki, Azərbaycan dövləti, dövlət başçısı Azərbaycan məhkəməsində bir əncam çəkməlidir. Azərbaycan məhkəməsini erməni xisrətindən azad eləməlidir. Baxın, bu günlər mənim haqqımda kəsilən qərar erməninin versiyasını, erməninin əlini gücləndirir. Bu həqiqətən ki, Azərbaycana baş ucalığı gətirmir, ermənilərin əlini gücləndirən bir qərardır. Mən hətta olar ki, Avropa İnsan Hüquqları Məhkəməsinə qədər gedərəm. Mən açığa Azərbaycanın məhkəməyə vermək istəmirəm, o mənə yaraşmır. Mən özümə yaraşdırmıram bunu. Amma bu günləri Azərbaycan hüquq sistemi, hüquq məhkəmə sistemi elə bir şərait yaradır ki, insanları zorla Avropa İnsan Hüquqları Məhkəməsinə qədər aparır Azərbaycanın nüfuzdan salan adımlar atır. Mən İnan Kərimova da burada müraciət edirəm. Diqqətlə baxsın bu Azərbaycan məhkəməsinin simasına. Mənim haqqımda çıxarılan qərar əslində Azərbaycan məhkəməsinin simasını ortaya qoyur. Jurnalistə fikir dediyinə görə, şəhr elədiyinə görə cəza kəsirlər və Apelyasiya Məhkəməsi də onu qüvvədə saxlayır. Bu absurd bir şeydir. Beynəlxalq hüquq normalarına tamamilə ziddir ki, Azərbaycan konstitusiyasında da göstərilir ki, əgər Azərbaycan qanunvericiliyi beynəlxalq hüquq normaları ilə təs mütənasibdirsə, onda beynəlxalq hüquq normaları əsas götürməlidir. Mənim vəkilim də çox əsaslı şəkildə onları izah edəcək ki, buna kəsilən cəza heç bir beynəlxalq hüquq normalarına uyğun deyil. Hətta biz 14 səhifəlik, yəni təsəvvür edək, 14 səhifəlik bir şəhət ərzəsi adı bir vermişdir. Onların hamısı nəyə əsaslanmışdır? Bozulan beynəlxalq hüquq normalarına əsaslanmışdır. Bütün bunlara baxmayaraq bu Azərbaycan məhkəmələrinə nə isə ispat eləmək, nə isə sübut eləmək mümkün deyil. Sonra da mənə deyirlər ki, sən niyə deyirsən ki, mən Azərbaycan məhkəməsinin ədalətli inanmıram. Ədalətli olmaq sənə ədalətli inansın. O zorla deyil ki.